Əziz anam, sən şəhərə gələndə elimizdən mənə soğukat al gətir. Xatırlayım kəndimizin nəfəsin, nəhrə yağı. Birazca da bal gətir. Gör haçandır qonaq oldum qürbətə. Darıxmışam, ürək dözmür həsrətə. Tamarzıyam köhnə dada ləzzətə. Qatığı da öz əlinlə çal gətir. Cismim burada, ruhum hər an ordadır. Bir qəribəm, qəlbim sanki dardadır. O naz nemət, o tam yoxdur, hardadır? Ərikləri, alçaları kal gətir. Yad ellərdə gülənmirəm ayana, nədən olur bilənmirəm ayana, bu il yenə gələnmirəm ayana, evlənmişəm, sevgilimə şal gətir. Çox ağırdır burada dövran sürməyim, dərdlərimlə səni sıxıb gərməyim. Zəhlərim çoxdur, zəhmət verməyim, qalanları sən yadına sal gətir. Qalanları sən yadına sal gətir.